Ermənistanın səbəq müdafiə naziri David Tonayan 44 günlük müharibədə Azərbaycana qarşı törədilən cinayətkar əməllərin bir qismini məhkəmə istintaqında etiraf edib. O deyib ki, müharibə zamanı imkan daxilində İskəndər, toçqa və başqa silah növlərindən istifadə olunurdu. Ermənistan mediasında verilən xəbərə görə, bunu Ermənistan parlamentinin 44 günlük müharibə şəraitini araşdırmaq üzrə istintaq komissiyasının izlasında keçmiş Müdafiə Naziri Davit Tanayan müharibənin ilk günlərində niyə planlı işlərin aparılmaması sualına cavab verərkən deyib.